Ermənistanın Azərbaycanın dinc əhalinin yaşadığı ərazilərdə toçka u raketləri ilə zərbələr endirməsini təsdiqləyən Video ortaya çıxıb. Bu barədə Azərbaycanın Pakistan İslam Respublikasındakı səfiri Əli Əlizadə Twitter hesabında paylaşım edib. Görüntülərdə iki fərqli mövqeydən Ermənlərin toçka u raketlərini Azərbaycan istiqamətində buraxması əks olunub. İşğalçı ordunun hərbiçilərinin beynəlxalq hüququn kobud şəkildə pozulması hesab olunan bu addımı böyük cənfəşanlıqla icra etdiyi görünür.